Milli vəkil Arzu Naxiyev pandemiya ilə əlaqəli olaraq ölkədə Novruz bayramından öncə qafanmanın gözlənildiyini bildirib. Redaktor az açıqlama verən Naxiyev vəziyyət belə davam etsə karantin qaydalarının yenidən sərtləşdirilməsinin vacib olduğunu vurğuluyor. Pandemiya ilə mübarizədə bizim bir neçə yolumuz var. Bunlar sosial məsafəni saxlamaq, maskadan istifadə etmək, gigiyenin qorunması və vaksinasiya olunmaq. Ümumi testlərin və yolxanların sayına baxsaq görərik ki, hələ tam şəkildə bu prosesin sona çatması yaxın zamanda gözlənilir. Bu gün problem var, artıq günü-gündən çox alır. Belə getsə düşünürəm ki, qapanmalara qayıdacaq. Millət vəkili Bakı metropoliteninin açılması məsələsinə də toxunub. İnsanlardan çox şey asılıdır. Hər bir vətəndaş ciddi şəkildə sadaladığımız 3 məsələyə riayət etsə, niyə də metro açılmasın? Amma rəzi insanlar var ki, hələ də diganə yanaşırlar. Təəssüflər olsun ki, bu gün vaksinləşməyə belə inanmayanlar var.